Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin təsdiqlədiyi su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsinə dair 2020-2022-ci illər üçün tədbirlər planına uyğun olaraq su itkilərinin və israfçılığın qarşısının alınması məqsədi ilə aparılan araşdırmalar nəticəsində Abşeron rayonunun Diga, Məhəmmədi və Novxanı qəsəbələrində sudan uçotsuz və sayğacdan kənar istifadə halları aşkarlanıb. Məhəmmədi kəndində avtoyuma məntəqəsi və restoranda suyun talanması aşkar edilib. Bu obyektlərin sayğacları olsa da, sayğacdan kənar xəttdən istifadə olunub. Aşkar olunan qeyri-qanunlu xətt su çəninə doldurulur. Çən vasitəsilə moykuya və kafeyə paylanılaraq istifadə olunur. Aşkar olunan qeyri-qanunlu xətt tərəfimizdən dayandırıldı və dəymiş ziyan aktı tərtib edildi. Novxanı qəsəbəsində yerləşən istirahət mərkəzinin nə müqaviləsi var, nə də sayğacı. Obyekt sahibi şəbəkəyə öz başına qoşularaq sudan qanunsuz istifadə edib. Obyektin su təchizatı dərhal dayandırılıb və akt tərtib edilərək dəymiş ziyan hesablanıb. Məhəmməd və digər qəsəbələrində bəzi fərdi yaşayış evlərinin sahibləri də sudan uçotsuz istifadə ediblər. Fərdi həyat evlərində sudan sayğacdan kənar istifadə hallarına ən çox Xəzər rayonunun Türkən qəsəbəsində rast gəlinir. Bəzi sakinlər sayğacdan kənar su xətləri çəkərək daha çox suvarma suyu kimi istifadə edirlər. Hətta sakinlərdən biri əkin sahələrini suvarmaqla yanaşı qonşuluqdakı daş karxanasına da qanunsuz su verilmiş. Sayğaca baxış keçirlərkən onun indiyədək cəmi 1 kub metr su işlətdiyi məlum olub. Bəzi sakinlər isə sayğacların süzgəcilərinin plombunu qıraraq qanunsuz birləşmədən istifadə edir. Plom qırıq, filtrdən istifadə. Səsəri də dedə qabağı. Bu da həyət bacası. Türkən qəsəbəsində sayğaclar əsasən həyətlərdə quraşdırıldığından ev sahibləri müfəttişlərin sayğaca baxış keçirməsinə şərait yaratmır. Həmin evlərin su təchizatını dayandırmaq üçün küçələrdə qazıntı işləri aparılır. Xətt dəfələrlə tərəfimizdən kəsilir. Gördüyünüz kimi 3 dəfə təkrar birləşmir. Hal-hazırda su təchizatı dayandırılır. İçməli sudan qeyri-qanuni və israfçılıqla istifadə şəbəkələrdə hidravliki rejimlərin pozulmasına, ciddi su itkilərinə səbəb olur. Belə hallar həmin ərazidə yaşayan digər sakinlərin su təchizatına ciddi problemlər yaradır. Azərsu Açıq Səhmdar Cəmiyyəti vətəndaşların və abonentlərin diqqətinə çatdırır ki, qlobal iqlim dəyişikliyi ölkəmizin şirin su ehtiyatlarının azalmasına səbəb olur və belə bir şəraitdə sudan israfçılıqla istifadə yol verilməzdir. Belə qanuna zidd halların qarşısını almaq üçün tədbirlər mütəmadi davam etdiriləcək. Öz başına çəkilmiş və sayğacdan kənar xətlər ləğv olunacaq. Belə halları təkrar törədənlərlə bağlı hüquq mühafizə orqanlarına müraciət olunacaq. Qeyd edək ki, 2022-ci ilin yanvar-may aylarında içməli sudan qanunsuz istifadə ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyəti üzrə 3841 fakt aşkarlanıb. Həmin hallar üzrə müvafiq olaraq 1 milyon 13.000 kub metr həcmində sərfiyyat bərpa olunub. Cari ilin yanvar-may aylarında sudan qanunsuz istifadə ilə bağlı 100-dən çox fakt araşdırılması üçün hüquq mühafizə orqanlarına təqdim olunub.